Bugün növbədənkənar iclas keçirildi Ermənistanda, parlamentdə və xüsusən də Lavrovun açıqlamaları da vurğulandı və bunun məqamında fonunda müxalifətin təqdim etdiyi Azərbaycanın da maraqlarına zidd olan bəyanat hakim partiya tərəfindən təsdiqlənmədi. Hətta müxalifət günahlandırıldı. Nə baş verir? Doğrudanmı Paşinyan administrasiyası reallığı qəbul edir, yoxsa belə bir sadəcə olaraq görüntü yaratmağa çalışır? Bizə görə bu bir görüntüdür. Biz dəfələrlə son iki ildə Azərbaycanın möhtəşəm zəfərindən sonra baxmayaraq ki, Ermənistan tam belə deyək, divara sıxılıb, amma yenə də bu iki il ərzində biz nəyin şahidi olduq? Hər dəfə Ermənistan çalışır özünə əlverişli bir situasiya yaratsın və nəticə olaraq da daha mürəkkəbləşir məsələ. Yəni, sülh prosesi irəli getməsə də Azərbaycan hərbi siyasi gücündən hər dəfə istifadə edərək istədiyinə nail olur. Və zənnimcə bu dəfə də baxmayaraq ki, Amerikanın aktivliyi var, bu tərəfdə Rusiyanın qısqancı var və siz demişkən daxildə bir siyasi oyunlar gedir hakimiyyət və güya müxalifət arasında. Burada əsas məqsəd imitasiyadır. Paşinyanın kabinetinin əsas məqsədi məsələni uzatmaqla qışa kimi uzatdı, bundan sonra gələn ilin yazına kimi uzatmaq və erməni tərəfi, Ermənistan tərəfi nəyəsə görə hər dəfə ümid eləyir ki, ya ümumi regional vəziyyət dəyişəcək, ya İranın müdaxiləsi ola bilər də o da olmadı və yaxud Fransa kömək elə bilər və yaxud Hindistan silah sata bilər və s. və ilaxır. Amma nəticə etibarilə tam arxayın deyə bilərəm ki, istər diplomatik yollarla, istər hərbi siyasi yolla Azərbaycan istədiyi hədəflərini tez bir zamanda çatacaq. Bunun fonunda deyirsiniz ki, görüntüyə oynayırlar, imitasiya edirlər. Lavrovun açıqlamaları var idi. Lavrovun açıqlaması da əslində müxalifətin əlinə bir rıçaq verdi deyə bilərik. Bu istiqamətdə hakim partiya qarşısında istifadə edir. O zaman bu da mı bir oyunuydu Lavrovun açıqlamaları? Lavrovun açıqlaması əslində iki başlıdır. Bilirsiniz mi, sözsüz ki, bizə xeyir məqamlar, Azərbaycanın ərazi bütövlüyü. Amma bunun içində bu yenə də deyir ki, xüsusi bir status olsun ermənilər üçün. Və bu xüsusi bir status nə deməkdir? Bu, Azərbaycanın daxili işlərinə müdaxilədir. Bunu Azərbaycan özü təyin edir, öz vətəndaşlarına hansı imtiyazlar verə bilər. Bəllidir ki, Lavrov bunu ilə çalışır, biraz Ermənistan tərəfi üçün yumuşaltsın və Azərbaycan üçün daha şirin görsənsin. Və bu ABŞ-ın, Amerikanın apardığı prosesə müdaxilə eləsin. Amma həqiqətən biz görürük ki, istər Rusiya sülh məramlıları Qarabağda, istər Rusiyanın müdafiə nazirliyinin pozisiyası heç də sülhə gətirmir. Yəni, ola bilər xarici siyasət öz oyununu oynayır. Amma fakt olaraq güc strukturları biz görürük ki, nəyin marağı nədir? Qarabağ kartını oynamaqla, Qarabağ ermənilərinin kartından istifadə eləyərək Rusiya bu regionda qalmaq istəyir. Rusiyaya sülh burada sərf eləmir. Sülh olsa, onda Rusiyaya ehtiyac olmayacaq. Başqa bir projedə Rusiyada yox bəxsuslar olsun. Ancaq münaqişə yaradıb onun menecmentini etmək. Ona görə də mən çox belə səmimi qəlbdən inanmazdım. İstər Rusiya Xarici İşlər Nazirliyinin açıqlamalarına və yaxud qeyrilərinin. Yəni, burada sadəcə olaraq siyasi oyunun bir parçasıdır. Siz vurguluyorsunuz siyasi oyunun bir parçası da elə bunun fonunda az əvvəl ekranlara da gətirdiyi hakim partiyadan olan Edvard Ağacanyanın açıqlaması ki, Qarabağın təhlükəsizliyi məsələsi sülh məramlı kontingentindən soruşulmalıdır, yəni ona tabidir. İndiyə qədər belə bir açıqlama yox idi, daha çox Ermənistanın adı hallanırdı. İndiki məqamda Rus sülh məramlarının xüsusi olaraq vurgulanması bunu deməyə əsas verir mi? Elə son günlər sülh məramlarında həmin ərazidə, nəzarət etdiyi ərazidə təxribatların artması artıq məsələnin Azərbaycan və Rusiya müstəvisində həlli istiqamətində addımlar atılmalıdır. Sözsüz ki, bu Ağacanyan daha belə deyək, səmimi danışır. Ermənistanda gözəl anlayırlar ki, tez bir zamanda Qarabağda olan qanunsuz silahlı dəstələr tərki silah olacaq. İstər bunu Rusiya sülh məramlarının köməyinə olacaq və yaxud birbaşa Azərbaycanın müdaxiləsi ilə bu baş verəcək. Ona görə də erməni tərəfinin əsas ümidi indi Rus sülh məramlılarındadır. Qarabağ ermənilərinin qarantı kimi görürlər Rus sülh məramlılarını. Amma burada da bir yanlışlıq var. O vaxta kimi ki, Ermənistanda anlayacaqlar ki, heç bir müdaxilə eləyə bilməzlər və yaxud əksini görəcəklər. Əgər Ermənistan yenə də hesab etsə ki, Azərbaycanın daxili işlərinə
Qarabağda olan proseslərə hansısa bir müdaxilə edə bilər. Cavab olaraq Zəngəzur məsələsi azərbaycanlıların haqlı olaraq öz vətəninə, öz torpaqlarına qayıtması, yəni Ermənistan ərazisində gündəmə çıxacaq. Və bu kartdan haqlı olaraq Azərbaycan yaxşı mənada Ermənistanda təzyiq edəcək. Yəni ki, sözümün canı odur ki, Ermənistan öz daxili işləri ilə məşğul olsa, özü üçün daha yaxşı olar və erməni dövlətinin Qafqazda mövcudluğu üçün bu daha şanslı bir variantdır. Nəinki Ermənistan hakimiyyəti və yaxud müxalifəti ənənəvi olaraq fikrini, zikrini Qarabağdakı olan ermənilərə yönəlsin. Yəni bu əslində Ermənistan dövləti üçün böyük bir təhlükədir.